Bizim ay Zaur gözəl modellərin əhatəsində kameramıza düşdü. Zaur hara, modellər hara demeyin. Çünki tezliklə Zaur'u tamamilə fərqli bir formatda yeni proqramda görəcəksiniz. Nə proqramı? Onu izləsə biləcəksiniz. Zaur Kemal'dan şok görüntülər. Zaur modelliyə başladı. Məşhur aparıcı aparıcılıqdan əl çəkəcək. Az sonra. Aparıcı Zaur Kemal'ı fərqli bir tərzdə modellərin arasında görüntülədik. Zaur'u modellərin sırasında görmək sənətçiləri də təəccübləndirdi. Bəs görəsən Zaur'u model kimi bəyəndilər? Xoşuma gəldi, paltarları nümayiş elətdirirdi. Yolu açıq olsun, əgər bu yolda modellik eləmək istəyirsə, yolu açıq olsun. Yo, Zaur elə, Zaur'un fakturası, yəni görünüşü elə manikendir. Maşallah, boy buxun yerindədir. Ona görə də Zaur'a yaraşdı, yəni manikinliyi Zaur'a çox yaraşdı. Yaxşı. Ümumiyyətlə, həmişə geyiminə, keciminə fikir verəndir. Mənə belə gəlir ki, yəni görünüşü də yaxşı olduğuna görə oxşatdım. Gözəl idi, maraqlı idi, yaraşırdı. Çünki Zaur'un çox gözəl qaməti var. Əsl maniken qamətlidir. Təbii ki, maraqlıdır, qeyri-adi görsəndir. Əslində o veriliş aparanda onda o həm boy var, Allah ona boy veribdir. Həm də belə duruşu var, yəni qaməti çox yaxşıdır. Modelliyə yaraşır, maniken kimi məncə alınacaq. Hətta deyim ki, burada bizim modellərimiz var, onlardan geri qalmırdı. Hətta onlardan çox gözəl görünürdü, qəşək görünürdü. Yəni bu mənim xüsusi olaraq o fikrimdir. Deyəsən, Zaur aparıcılıqdan nə çəkmək istəyir? Bəs görəsən, müğənnilər məşhur Ay Zaurun aparıcılıqdan getməyini necə qarşıladı? Aparıcı kimi də yaxşı aparıcı idi. Yəni, o danışıq tərzi belə çox interesli, maraqlı idi. Yəni, amma məncə, nə bilim, modellik deyilətdə. Bu elə olsun model, eybi yox. Amma inanıram ki, manikən olmayacaq. Çünki o sənəti aparıcılığına əl çəkmək. Çünki Zaur çox istedadlı və çox sevilən bir aparıcıdır. Mənə gəlir ki, bu sənəti qoyub manikenliyə keçsə biraz düz olmaz. Maniken kimi də qəşəng görünür, amma hər hansı bir sənəti var da. Mən nətər gəni dərzi olum yalandan. Müğənniyəm də, xanəndəyəm, düzdür. Deməli, bu sənətlə məşğul olmalıyam. Yox, onu qəbul edə bilmərəm. Çünki hər kəs Zauru aparıcılıqda sevib. Ay Zaur, nə məsələdir? Burada nə edirsən? Sən hara, buralar hara? Bugün burada əlinin toruna düşmüşəm. Əli deyir ki, sən də bizi kimi yeriyəcəksən. Elçi mənə biraz kömək elədi yerimədə. Hər zaman sənə təhlilin əhatəsində görməyə öyrəşdiyimiz Ay Zauru manikenlərin arasında görəndə çox təəccübləndik. Olmaya, aparıcılıqdan gedirsən. Yo, bu bir proyektdir, proyektə görə bu cürə modellərin arasındayım. Bu inşallah bizim təzə bir proyektimiz olacaq. Həftədə 5 dəfə efirdə olacaq. Ha, yeri gəlmişkən, yeni imicində sənə çox yaraşıb. Bəyəndik deyə bilərik. Biraz saçımda nəsə, amma da müvəqqəti olacaq. Bir kefirdən sonra yenə də öz imicimə qayıdacaq. Yeni proyektin olacağını bildik. Ancaq proqramda nələr olacağını deyəsən hələ ki, sir saxlayırsan. Rejissor deyib ki, hələ açıqlama verməyək. Xanımların da, bəylərin də bir o qədər xəbərləri yoxdur. Sürpriz olacaq. Amma maraqlı bir şey olacaq. Deyirik, ay Zaur, gözləyək görək necə olacaq. Bizim məşhur ay Zaurun bundan sonra nələr edəcəyi bizim kimi yəqin sizi də çox maraqlandırır. Amma inanırıq ki, nə olacaqsa yenə də reytingləri qıran, böyük tamaşaçı kütləsi toplayan bir proqram olacaq. Orada ay Zaur varsa, deməli fərqlilik var. İnşallah, mənə gəlir, yerli tamaşaçılar da gözləsin, yaxşı olacaq. Fevral ayının ilk həftəsində efirdə olacaqsın.